Ermənistanın Azərbaycana qarşı son təxribatları açıq vuruşma müstəvisinə keçib. Məqsəd isə necə deyirlər, Qarabağda humanitar böhran kampaniyası aparan Fransa və digər dövlətlərin Azərbaycana beynəlxalq təzyiqi legitimləşdirmək üçün əsas yaratmaq. Fransa, Rusiya, Hindistan, İran kimi ölkələrin təhriki ilə Ermənistanın Azərbaycanı münaqişə cəlb etmək siyasəti isə son aylar Amerika Birləşmiş Ştatlarının Avropa Birliyinin vasitəçiliyi ilə irəliyə aparmış sülh prosesini bloklaya bilər. Maraqlıdır ki, bölgəyə və xüsusilə də Ermənistana ciddi təsir imkanları olan Rusiyada bu məsələdə ləng tərpənir. Rəsmi İrəvana heç bir ciddi təzyiq göstərmir. Artıq vəziyyət o yerə çatıb ki, Bakı-İrəvan sülh dialoqu Laçın yolu ətrafında yaradılan süni ajiotajın fonunda arxa plana keçib. Bəs bu məsələdə Rusiyanın məsuliyyəti görəsən hansı dərəcədədir? Mövzu ilə bağlı politoloq Qabil Hüseynli Bakı xəbəri açıqlamasında bildirib ki, sülh prosesinin sona çatdırılmasına, sazişin imzalanmasına əvvəlcədən mani olan məhz Rusiyadır. Proseslərə ən mənfi təsir göstərən, müxtəlif oyunlar quran və bu oyunlar ətrafında həm Azərbaycanı, həm də Ermənistanı güya təmin etməyə çalışan Rusiya faktiki olaraq Qərbin və Amerika Birləşmiş Ştatlarının sülh yaratma missiyasını əngəlləmək üçün bütün qüvvəsini sərf edir. Onlar üzrə deyir ki, Ağdam-Xan kəndi yolu açılsın, ancaq əməldə bunun tərsini edirlər. Azərbaycanın Xan kəndinə apardığı humanitar yardımın önünü kəsən də məhz elə Rusiya zülməranları olur. Göndərdiyimiz un konvoyunu məhz onlar bıraq. Rusiya bu gərginlikdən öz maraqlarının təmin olması üçün geniş istifadə edir. Qarabağdakı separatçıların əsas müdafiəçisi də məhz Rusiyadır. Azərbaycan bundan sonra öz müstəqil addımlarını atmalıdır. Qarabağdakı ermənilər prosesi 1988-ci ildəki səviyyəyə gətirib çıxarmaq istəyirlər. Hətta orada qondarma prezident seçkiləri keçirməyə hazırlaşırlar. Bu isə sözün əsr mənasında biabırçılıqdır. Belə olan təqdirdə bizim antiterror əməliyyatı keçirib Ermənistanı sülhə məcbur etməkdən başqa yolumuz qalmır. Vəziyyətin gərgin olması bölgədə yeni-yeni münaqişələrin yaranmasına və Azərbaycanın da haqlı olaraq lazımı addımlar atmasına səbəb olur. Bu isə Paşinyana qarşı etirazların onun siyasi hakimiyyətinin zəifləməsi anlamına gəlir. Yəni, hər bir halda bu prosesdə uduzan Paşinyandır. Onun əsas səhvi qərarsız olmasıdır. Moskvada Ruspərəz, Brüsseldə isə qərb aşiqinə çevrilən Paşinyan artıq hər iki tərəf üçün etibarsız tərəfdaş sayılır. Bu baxımdan Azərbaycan hökuməti Paşinyana və erməni terrorçularına qarşı sərt addımlar ataraq onları çıxılmaz vəziyyətə salmalıdır. Əgər ehtiyac yaranarsa, yeni antiterror əməliyyatı keçirməliyik. Paşinyan Azərbaycanın diktə etdiyi şərtlər əsasında sülh sazişinə imza atmağa məcbur edilməlidir. Əgər Paşinyan devrilərsə və onun yerinə Rusiya yönlü yeni hakimiyyət gələrsə, bu proses uzun müddətə dondurulur.